Ermənistan tərəfi mina xərtəsini vermədiyinə görə onlara qarşı cinayət şikayəti qaldırılıb. Bununla da qarşı tərəf növbəti cinayəti törədir. Bunu Hüquq siyasəti və dövlət quruculuğu komitəsinin üzvü Millət vəkili Viqar İskəndərov deyib. Rəsmiləravan bununla beynəlxalq hüququ pozur, həm də azad olunan ərazilərdə bərpa işini ləngitmiş olur. Bizim əlimizdə yetərincə faktlar var. Həmin faktların toplanması əfosəsli də gedir. Cinayət işi şey, qaldırılıb. Bununla bağlı və Azərbaycan bütün fəkal toplarından sonra Azərbaycan beynəlxalq məhkəməyə müraciət edəcək və biz həmin haqqımızı tələb edəcəyik. Çünki bilirsiz ki, həmin bölgələrimizdə, dilbəc güşələrimizdə Artıq quruculuq işlərinə başlamışıq, içindişlərinə, hava limanlarının içindisi, yolların çəkilişi və bunların hər biri, baxəs bey deyim ki, tərəpizin göstərişinə əsasən və çox böyük diqqət və nəzərində olan məsələlərdir. Lakin çox təəssüf ki, istədiyimiz sürəti almağımız üçün həmin ərazilər melanın təmizlənmiş olmalı idi. Çünki yetərincə artıq biz əcfa qədər baxırıq ki, həm təmizlən insanlarımız həm hərbiçilərimiz, həm də mülki əhalidən olan insanlar minə düşüb həlak olurlar və yaxud ağır yaralanırlar. Bu bizi ağrıdır əlbəttə ki, bu yenə də qeyd etdiyim kimi Ermənistanın törətdiyi növbətə cinayət sayılır və hazırda faktlar toplanılır. Biz cinayət qaldırılıb və bütün bu məsələ yekunlaşandan sonra biz artıq beynəlxalq məmuraac edəcəyik. Milli vəkil onu da əlavə etdi ki, məsələyə beynəlxalq ekspertlər də cəlb olunub. Bu ekspertlər neytral dövlətlərin və təşkilatların nümayəndələridir. Onlar da lazımi faktları toplayıb, bu faktların arasında ümumilikdə Ermənistanın Azərbaycana vurduğu digər maddi və mənəvi ziyan da var həm mədəni tarix xabidələrimiz, həm binalar, dövlət binaları, insanların fərdi evləri, şəxsi evləri, torpaqlarımız, meşə fondumuz. Demək, demək onlar ki, müasir dövr, 21-ci əsrin böyük bir fəciəsinin hər birində şahid oluruq və bunu tək ki, biz demirik, artıq bunu bir neçə ekspertlər söyləyirlər. Eyni zamanda da hüquqi prosedurlar məsələləri var ki, dövlətimiz bunun üçün də müvafiq işləri görür. Həmin kompensasiya məsələləri var, bilirsiniz ki, tamamilə bu ərazilərimizdə milyardlarla ölçülən artıq böyücənlar dəyir. E, Dəqiq məbləğ müayinə edəndən sonra Azərbaycan beynəlxalq məhkəməyə müraciət edəcək. Ermənistanın törətdiyi cinayətlər qarşısında cavab verməyin zamanı çoxdan yetişib deyə millət vəkili əlavə edib.